Bayram müəllim, salam. Hər vaxtınız xeyir olsun. Bayram müəllim, biz neçə illərdir, 25 ilə yaxındır ki, bu binada məskunlaşmışıq. Hörmətli bizim Qaşın Komun sədri, cənab Rövşən Rzayev bu binanın gəlib özü görübdür. Onun da siyasətini bəyənirik, başda prezidentimiz olmaq şərti ilə. Yəni, qaşqınlara göstərdiyi bu köçürmə siyasəti ilə bağlı minnətdarıq. Yəni, qaşqınların qayğısına qalırlar, ona görə də biz minnətdarlığımızı bildiririk. Bizim bu dəqiqə düşdüyümüz bu vəziyyət, 2-3 ailədə burada yaşayırıq, çox acınacaqlı vəziyyətdədir. Yəni, bunu belə çəkib göstərir ki, siz özünüz də görürsünüz. Axşam bu küləkli gündə bunlar, bax, bu binanın üstündən köküldü, külək vurdu, tökdü. Yəni, buradakı cəmaat üçün də çox təhlükəsi var bunun, gəlib gedənlər üçün. İndi bizim burada yaşadığımız binada bu uçqun vəziyyətdədir. Bina çartlayıb, təmiz. İçərisini də mən göstərmişəm orada. Bax, yaşadığımız bu birinci mərtəbədə, ikinci mərtəbədə qalanlardır. Çox pis vəziyyətdə durumdayıq. Xahiş edirik, bu günlərdə olmuşuq orada, Qaşqın Komundan bizə deyildi ki, yəni fondun orada 160-a qədər evi var, fondun. Ona görə siz oraya köçürdə bilmədik, qəzalı vəziyyətdə, pis durumda olanları oraya köçürdük. Yəni bizim də bu ağır, yəni bundan da pis durum olacaqdı bizim üçün. Bax, xahiş edirik. Xahiş edirik, bu vəziyyətə baxasın, bayramlarım. Bax, bina çatda, içərdən lap bir pis vəziyyətdədir. Çox dözülməz haldadır, axşam töküldü bura. Bu bina axşam töküldü. Qonşu binadır. Bina deməli bax, artır. Ucə yan tərəfə, bir də 6 gedirdi. Bayram müəllim. Deməli bunun 6 gedirdi. Bu bina belə isə bizim içəridəki divarımız gedəcəkdir. Yəni uşaq üçün, böyük üçün çox təhlükəli vəziyyətdir. Sizdən artıq dərəcədə xahiş edirik. Bizi də öz köçdüyümüz cəmaatla birlikdə Qonşu qəsəbəsinə köçürməyinizi xahiş edirik. Çox dözülməz haldadır. Altıda bomba olan boşdur. Bu günə görə axşam köçübdü bəli, tökülübdü yeri. Deyiləsi döyür, qardaş. Yəni, bunu deməkdə məqsədimiz oldu ki, bunu çəkib sizə göstərir ki, hörmətli Rövşən müəllimə bunu məruz eləyəsiniz, əgər imkanınız varsa, sizdən artıq dərəcədə xahiş edirik. Bu bir gündə, iki gündə, bu havanın yaxşı vaxtında biz də köçürməyinizi xahiş edirik. Cənab sədrə də öz minnətdarımızı bildiririk. Yəqin ki, bunu görsə bizim üçün bir tədbir görər. Artıq dərəcədə xahiş edirik. Bu göstərmə keçirəcək.